Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizləri. Və nəhayət ki, uzun sürən zamandan sonra, siz bilirsiniz ki, mən istirahətə getmişdim və bizim təkrar verişlərimiz gedirdi. Amma şükürlər olsun Allaha ki, Allah hamının evində sağlıq, salamatçılıq etsin və bugünümüzə də min şükür ki, və yenə də mən qayıtdım. Bizim artıq verilişimiz efirdədir. Etiraf proqramı sizin efirlərinizin qonağıdır. Mənə çoxlu sayda məktublar gəlib, tamaşaçılarımızın iradları, təklifləri gəlib ki, bəs ne üçün bu veriliş efirdə yoxdur? Müxtəlif səbəblərə görə, müxtəlif səbəblərin üzündən biz biraz nədənsə geç çəkdik. Bu da mənim öz günahım idi ki, işlərimin çox olduğundan və Azərbaycanda olmadığımdan və bu veriliş biraz çox çəkdi bizim sizinlə görüşməyimiz. Amma Allahın hər gününə min şükür olsun ki, hər dəqiqənin, hər saniyənin, hər günün öz hökmü var. Şükürlər olsun Allaha ki, bugün efirdəyik və sizlərlə salamlaşıram. Və sizə xoş gördüm deyirəm, əziz tamaşaçılar. Qoy evlərinizdən, eşiklərinizdən toy, şənlik səsi gəlsin. Qoy bütün Azərbaycanda həmişə gülüş səsi ucalsın. Və Azərbaycanın ruzu bərəkəti həmişə bol olsun. Hər bir evdə sevinc olsun. Kədəri Allah bizlərdən uzaq etsin. Bəli, bugün də bizim qonağımız var. Mən istəyərdim ki, bizim qonağımızı sizə təqdim edim. Bizim qonağımızı siz çox gözəl tanıyırsınız. Azərbaycan səhnəmizdə öz sənəti ilə, öz gözəl rəqsləri ilə ad qazanan Fatimə xanımdır. Fatimə xanım, xoş gəlmişsəm. Çox sağ olun. Necəsən? Xoş gördüm, çox şad oldum. Mən sizinlə necə ola bilərəm? Əlbəttə ki, çox yaxşıyam. Məndən kişi olduğu üçün sən deyəcəm, incimə. Yəni ki, sən mənim kiçik bacımsan. Mənə daha da xoş olar. Yəni ki, özüminkisən. Onun üçün də mən özümə doğma bildiyim adamlara həməşə sən deyirəm. Yəni ki, artıq siz deyirsəm, artıq sən də özgələşərsən mənim gözümdə. Etirafa gəlmişsən. Etiraf mənası nədir səncə? Etirafa hərə bir cür münasibət göstərir. Fatimənin anlamında, Fatimənin baxışında, nəzərində etiraf nədir və etirafa münasibətin? Mən düşünürəm ki, etiraf ən birincisi səmiyyətdir. Yəni, ən birincisi insanın səmiyyəti olmalıdır ki, etirafı başa düşsün. Və etiraf eləməyi hər insan da bacarmır. Və əsas da odur ki, yəni, bir var ki, etiraf edirsə neysə, yalandan nəsə danışırsan, yəni uydurursan. Amma bir var ki, həyatında olan bir, necə deyərlər, həm qalmaqallığımı, həm yaxşı günləri oturub yada salırsan. Yəni, mənim düşüncəmlə etiraf... Olduğu kimi. Olduğu kimi, əlbəttə ki. İndi olduğu kimi səndən etiraflar eşidəcək mi? Mən onu bir dənə bilirəm ki, doğrudan, yəni həmişə sizin verilişə baxanda, həqiqi mənada, yəni, çox böyük hörmətim var, ümumiyyətcə. Çox sağ ol. Mən də istəyirəm, sən deyim, amma... Deyil, elə sən deyil, eybi yox. Sənə doğrudan çox istəyirəm. Yəni, bütün ailəm də çox istəyir. Mamamın başı, yəni ki, özüm bilirsən ki, necə böyük hörməti var. Və həmişə bu verilişə baxanda efirdən o auranı alırdım. Amma indi mə buradayam və hər insanda o bacarıq, o istedad, Allah tərəfi vergidir bu. Bəli. Yoxdur. Amma özün də bilirsən ki, İlham, o səndə var. Yəni, sən insanı o istəsə də neysə deməmək və istəsə də neysə yalan demək, sən ona imkan vermirsən. Ona görə də o sualı vermək mənələ gəlir ki. Yersizdir. Yersizdir. Fatimə kimdir? Fatimə harada doğulub? Fatimə nə oldu ki, birdən-birə səhnələrimizin ulduzuna çevrildi? Fatiməni bu sənəti gətirən nədir? Birinci, harada doğulmuşsan, harada boya başa çatmışsan, qısa, konkret, ondan sonra keçək. Mən Bakı şəhərində anadan olmuşam, 4-cü mikrayonda, Nəsimi rayonunda gözümü açmışam və birincisi gözümü açmışam, əziz böyük balinsasında, amma Bakı şəhərində.
Əslim məndə hərdən elə olur ki, yəni ki, qatma qarışıq olur. Hı -hı. Yəni mənə deyirlər ki, sən ay balam, Bakılıların yanında Bakılısan, Qarabağların yanında Qarabağlısan, Lənkəranların yanında Lənkəranısan. Amma bunun səbəbi var. Atamın əsli Qarabağ zonasıdır. Amma atam özü Cəlləbaddan adan olub. Və bütün uşaqlığı, yəni böyüyənə qədər orada və oradan sonra Lənkərana köçüblər. Və orada yaşayıblar. Mənim öz uşaqlığımdır Lənkəranda keçib. Anamsa Bakılıdır. Ona görə məndən, yəni məni qınamasınlar, qınayanlar ki, yəni mən bir də görsün elə, yəni danışıram ki, nəsə, deyir ki, Lənkərandır. Amma canım qurban, yəni nə, mən də Lənkəranıyım. Yəni, bab elə, amma ən çox özümü mən Lənkəran zonasına, yəni ki, istiliyim o zonu. Yəni, oranın mühitinə. Əsas mühitinə alışmışsan. Bəli, bəli. Bəs necə oldu rəqsə gəldin? Uşaq vaxtı çox meylim vardı, yəni rəqsə. Və atam rəhmətli, Allah öləmizi rəhmət eləsin. Həmişə mənə dedi, artıq böyümüsən. Və biz gedirdik bir də görsün toylara, yəni ailəvi dəvət edirdilər. Mənə dedi ki, yerindən tərpənmə oca, pis ol, otur. Belə üzlərini çövürlə, gördülər, Fatimə yoxdur, oca səhnədə oynayıram. Yəni, o qədər sevirdim rəqsi və rəqsə gedmişdim. Amma rəqsdən məni uzaqlaşdırdılar və mən çox tez zamanda, yəni ailə qurdum. Yəni, mən ondan demək istəyirəm. Fatimə, neçə yaşında ailə qurdun? Mən 15 yaşım vardı, artıq nişanlandırdılar məni. Düzdür, etiraf edirəm ki, mənim nə atamın, nə anamın, yəni, razılığı yox idi bu nişana. Yəni, ümumiyyətcə, bu ailənin qurmağına, ümumiyyətcə, razılığı yox idi. Və mən heç özümlə fikirləşməzdim ki, mən belə tez yaşda, nə bilim, sevərəmmi, yoxsa ərə gedərəmmi. Bu bir həyatdır, yəni bu mənim alnımda yazılmışdı. Və elə oldu ki, mən məktəbdə, yəni mən 6 yaş getmişəm məktəbə. Və artıq 15 yaşım vardı, 10-cu sınıfda oxuyurdum da. Belə oldu ki, yəni o insan da bizim məktəbdə oxumuşdu, qutarmışdı. 5 il məndən böyük idi. Və o məktəbə, yəni, gəlib gedirdi. Məktəbi bitirsə də, yəni, insta girməmişdi. Belə tüfeyli həyat idi o insanın həyatında. Gəlirdi məktəbə gedirdi, o vaxt futbol oynayırdılar məktəbdə, belə bir şey. Və orada məni, yəni, görmüşdü. Heç mənim xəbərim də yox idi. Elə oldu ki, mən də, yəni ki, haradasa da, yəni ki, belə gördüm ki, yəni, qəşəng oğlandı, yəni. Yəni, sənin də meylin oldu da ona. Meylim oldu, hə, o insana meylim oldu. Yəni, bir neçə binada biz, elə bir ki, qonşu kimi idi də bir-birimizə. Amma, yəni, yaxından tanımırdıq. Baxmayaraq ki, bir neçə bina olsa da, yəni ki, o çox böyük idi məndən və ona görə də belə. Elə oldu ki, sonra bu insan, necə deyələr, gəlib getdi, başladı məktəbə getməyə. Mən də istər-istəməz mənə kimsə söz gəlib çatdırırdı, kimsə deyirdi ki, belə bir insan səni sevir. Artıq mən də başladım bu insanı sevməyə. O, deyirək, slipay əlubovdə, yəni gözüm kör idi. Yəni, ancaq deyirdim ki, ay Allah, pis o da, yəni mən bu insansız ölərəm də. Yəni, bu insana, bu insan mənim həyatımın mənasıdır. Yəni, bu insana mən axıra qədər, ölənə qədər bu insanın olmalıyam. Və mənim elə bir ki, evdəkilərim bu söhbəti, bu xəbəri bilirlər. Artıq elə söz-söhbət yarandı ki, yəni evdəkilər də bilirlər ki, belə bir şey var. Məni ümumiyyətcə, hər şeydən uzaqlaşdırmışlar. Yəni, yadımdadır ki, telefon nədir ki, mənə telefonu yaxınlaşmağa qoymurdular. Məktəbə məni, yəni, aparıb gətirirdilər. Pəncərəyə buraxmırdılar. Çox şeylərdə məhrum edirlər ki. Niçin deyirlər tezdir, yoxsa? Həm deyirlər tezdir. Mən, yəni, bildiyimə görə... Bəlkə, valideynləriniz həssas idi. Özləri deyirdilər ki, yəni ki, səninlə onunki tutmaz. Bəlkə, onlar bilirdilər. Həm, necə deyim, valideyn, mən düşünürəm ki, valideynin sözünə qulaq asmaq həmişə lazımdır. Valideyn bilir nə deyir. Valideyn mənə dedi, birincisi, sən uşaqsan, o 5 yaşda nə sevgi ola bilər? Mən dedim, yox, o vaxtda bir dənə kino gedirdi, Padrovski deyirdilər film, ərəb filmi idi. Orada çox gözəl bir filmdir, yəni orada qız özünü sevgiyə görür, Venalan kəsir özünü öldürür. Bu filmə baxandan sonra mənim beynimə, yəni beyin axı o qədər, o zaman o uşağı, yəni ki, saxlamaq lazımdır, yəni əsas da qız uşağını. Mən beynim o qədər belə şeydir ki, yəni yoxa özümü öldürərdim ki, mən o insana
getməliyəm. Bəlkə də o kinodakı kimi sən də damarlarını kəsərdin. İstəyirdim damarlarımı kəsim və dərmanların içdiyini, dərmanların içdiyim, özümü öldürmək istəyirdim. Bu prosesləri evdəkilər görəndən sonra çox gözləri qorxdular və elə oldular ki, qərara gəldilər ki, o kinodan sonra 16 yaşım olanda, yəni ki, ondan qabaq danışıqlar olurdu. Yəni, onun valideynləri, anası mənim anama zəng elədi. Mənim anam ona danışdı ki, yəni sən oğlun əl çəksin mənim qızımdan. Hədə mənim qızımdan, hə. Və əlbəttə ki, o əl çəkmirdi. Bu pəncərəni bağlıdılar, girdim o pəncərədən baxırdım. Yəni, bu, belə bir şeydir. Və mənim, necə deyərlər, rəfiqələrim var, elə biz bir blokda yaşayırdım. Hərdən bir də görsən, evdən qaçırdım, yəni ki, vaxt tapırdım ki, qoymasalar da. Nəsə, bir bəhanə ilə gedirdim onlara, oradan telefondan danışırdım. Bax, belə, yəni, vaxt tapırdım da o insanla danışmağa. Və o filmdən sonra mənim atam rəhmətli dedi ki, yəni, qoy gəlsinlər. Qoy gəlsinlər və mənim 16 yaşım olacaqdı aprelin 3-ü. Elə aprelin 3-ü də dedilər ki, qoy, yəni ki, üzüyü taxmalıdırlar da. Bunlar gəldilər, yəni, üzüyü taxdılar. Normal, yəni necə lazımdır, belə də gəldilər. Yəni, bizim qohumlarımız yığışdı, onların qohumları yığışdı. Və bilirsiniz, o üzüyü taxılandan sonra hər şey tamam başqa cür əksinə hər şey dəyişildi mənim həyatımda. Ümumiyyətcə, bizim ailədə düzdür. Mənim anam, atam deyirdi ki, o demək deyir ki, mən kimisə özümdən aşağı efir vasitəsilə demək istəyirəm. Yəni, heç ki, öz ayranına tuş deməz. Amma bu həqiqi mənada bizi tanıyanlar, bizim ailəmizi bilənlər və onun ailəsini bilənlər bilirdi ki, o insan heç anı qutarmamışdı və o insanın gələcəyə yox idi. Mənim anam atam deyirdi ki, qoy birincisi o insan getsin, neysə bir nail olsun, bu insan bir ailəsini saxlamağa gücü olsun. Ondan sonra sənin də yaşın bir balaca böyüyərsən, ondan sonra gəlsinlər. Mən dedim, yox ki, yox da. Yəni, bunlar gələndən sonra dedilər ki, yəni biz... Sonra oca bu insan institutda da girər, girməsə də, nəsə iş düzəldər, nəsə də bir. Yəni ki, ailəsini saxlamağa bir təkan olar. Gördük, yox, bunlar tam əhsinə, yəni ki, elə bir ki, öz yakırlarını atdılar bizim üstümüzə. Yəni, mən qaynanama ana deyirdim, yəni mama deyirdim. Bunu hər gəlin eləm, bugünkü zamanda vəbşə belə bir şey yoxdur. Və o insanı, necə deyim, Bəlkə, anamda da çox istəyirdim. O qədər belə, mən niyə ki, istiqanlı insanımdır. Yəni, kiməsə, həmçində onun oğlunu istəyirdimsə, mən düşünürüm ki, onun anası da istəməlidir. Özündən də çox istəməliyəm. Amma o momentdə, nişanlı olan momentdə o şeylər olur. Etaplar. Etaplar var, o bayramlıqmı. Aha, başa düşünürüm. Noruz bayramı, orucluq bayramı, bəli, bəli. Ay, balam, mən indi yəni bunları... Başa düşürəmə, yəni qabaq deyirdim ki, nə olar, indi yoxdur, eləmə bilər, nə olsun ki? Bir də görürsün ki, qohumlarımız yığışırdılar ki, bunu barlıq olmalıdır, nəsə. Elə bir ki, belə bir adamlar yoxdur, ümumiyyətcə, mən onların gəlini deyirəm. Nə zəng, nə heç nə. Mənim qaynanamın bir sözü vardı, həmişə deyirdi ki, nə mən sizə, nə siz mənə. Amma adət ənələrimizə baxanda, yəni bu adət ənələrimizi qorumaq lazımdır. Yəni həməşə oğlan evi bayramlarda qız evinin qapısını açmalıdır. Yəni bu budur. Yəni qonum var, qonşu var, yəni bir el xatirinə. Və qonumlarımız elə gəlirdilər bibim gili, nənəm gili, görürdülər ki, ay balam, belə şey olar, bu nədir? Mamama dedilər ki, sən bu qızı kimə vermirsən? Necə olar belə bir şey? Artıq çox söz söhbətlər oldu. Çox, yəni ki, anamla onun arasında artıq o soyuq münasibətlər başlandı. Mənim valideynlərim üzüyü qaytardılar və elə məni də psixoloji hazırlaşdırdılar ki, ayıbdır da, yəni ki, belə bir insana ailə qurmaqdansa, sən bu insandan ailə qurma. Və mən də doğrudan da onların sözü ilə razılaşdım və çəkildim bir qırağa. Üzüyü qayıtdı, artıq mən o insanı görmürdüm. Və elə oldu ki, mən məktəbi qutardım da, 16 yaşım vardı, institutda da girməmişdim. Mənim ama düzəltdi o texnikum bir kurslar var idi. Mən orada kosmetoloji həkim kimi gedirdim, hazırlaşırdım. Və bir salonda gedirdim, yəni kurslara keçirdim ki, gələcəkdə mən də bir salonda, qadın salonda işləyim. Yəni, həm də bacarıq, yəni ki, necə deyim, istəyim var idi bu işə. Rəqs filan hamısı qaldı bir qırağa. O da niyə, bax, ona da gəlim çatım ki,
Mən yəni rəqsə gedirdim və 14-15 yaşım var idi. Yəni rəqsə gedən vaxtı mənim müəlliməm deməli zəng vurdu anama ki, biz qızın gəlmişdi rəqsədə. Biz qardaşı gəldi alacaq, getdi. Yəni belə bir şey olubmu? Mamam dedi, nə qardaşı? Qardaşı heç gəlib getməyib onu da alacaq da. Bax ondan sonra ümumiyyətlə məni heç yerə buraxmadılar. Rəqsdən də uzaqlaşdırdılar, hər şeydən uzaqlaşdırdılar. Mən elə oldu ki, mən o salonda artıq işləyən vaxtı bu insan başladı gəlib getməyə, gülməyə məni. Həmən oğlan. Yəni ki, kimlə ailə qurdum da. Və başladı məni yenə də, ay Allah, ki yox, mən sənsiz qala bilmirəm. Hamısının sözü bir qırağa, mən sənsiz ölərəm. Gəl boşumda, mən səni qaçırdım. Mən də axı istəyə qalıb axı. Yəni mən bu insanı, birinci bu insanı mən istəmişəm və düşünmürdüm ki, kim, yəni baxmayaraq ki, evdəkilər o söz-söhbəti yaratmışlar. Yəni ki, bizim artıq gələcəyimiz yox idisə, amma gələ o insan mənim ürəyimdə idi. Və mən çox götür-qoylədim. Götür-qoylədim necə? Yəni, deyirəm götür-qoylədim. Yəni, fikrimdə ancaq o idi ki, hə də bu insan deyirsə, deməli, bu məni sevir ki, gəlib də. Və çox sözləri mənə dedi ki, yəni, mən səni... Anam atam nə deyir özləri üçün? Yəni ki, mən səni tamam başqa cür, yəni gedib işləyəcəm də, ailəmizi saxlayacaq, sən də işləyəcəksən. Yəni duz çörək yiyəcək, amma bir yerdə olacaq. Elə oldu ki, mən... Yəni, ağlını oğurladı başından, mən, razılıq verdin və qaçdın. Və mən qaçdım. Təəssüflər olsun ki, yəni, o plonka var da belə çörülsəydi, mən bəlkəm də tamam başqa cür həyatımı eləyərdim, amma... Həyatdır da, yəni bunu... Fatma, qaçdın. Neçə müddət bir yerdə oldunuz? Qaçandan sonra, yəni ki, toyu valideynlərim barışdı bizimlə. Yəni, baxmıyor ki, çox çətinliklə. Yəni, qohumlarımız, yəni, bir an hamısı yığışdı ki, yəni, lazım dördə. Uca artıq bu insanın nişanlı olmuşdu da, yəni, eybi yox. Yəni, öz nişanlısına qaçıb da, qaytarsa da öz nişanlısı olub və qaçıb da. Yəni, barışdılar. Və onu demək istəyirəm ki, o cür, yəni, elə vəziyyət, elə mühüdə düşmüşdüm ki, mən qayınlarım gələ sonra, bir aydan sonra gəldim və qaçanda başqa yerə mənə aparmışdım. Sonra biz barışdı, boşun filan, məni gətirdilər qayınlarım gələ. Bir aydan sonra mənim valideynlərim toylədi. Siz özünüz düşünün ki, qız evi, mənim, yəni, qızını qaçırdıblar və bu biabırçılığı bağlamaq üçün mənim valideynlərim toylədi. Yəni, onlarlıq olsa heç toy da eləməzdilər. Yəni, mənim heç bəlkəm toyum da olmazdı. Yəni, genə də gəlirəm adətənəyə, yəni, hər şeyin öz yeri vardı və güzgü, özünüz bilirsiniz də, yəni, bu bəxt güzgüsüdür və olmalıdır. Və bunu oğlan evə alır. Və bunu oğlan evə alır. Mənim bəxt güzgümü qaynanam qoymurdu almağa. Yəni, neyinirsiniz o güzgünü? Niyə görə ona da pul verməlisiniz? Yəni, gör, yəni, özünüz kiləşin ki, mən necə bir mühüdə düşmüşdüm də, yəni, bəxt güzgünü qoymurdular almağa. Yəni, yenə də baxmıyorum ki, mən cavan idim, amma mən bunu bilirdim ki, bu olmalıdır. Və aldılar, yəni, aldılar necə yoldaşım aldı. Və indiyəcən çox belə, özümə heç vaxt bağışlamayacağım bu şeyi ki, məni ata evindən çıxartmadılar. Yəni, mən ata evindən gəlin gedmədim də. Məni, yəni, dostunun evindən gəlin apardılar və, nə bilim, yadıma düşəndə çox pis oluram, təqiqi mənə də çox pis oluram və toydan sonra elə bir ki, ümumiyyətcə həyat dəyişir deyə, tam əksinə hər şey oldu. Mən gəldim bunların evinə və bizim, yəni ki, ayrıca otağım var idi, filan, beşməkən, yəni ki, belə də qaynanan mənimlə bir sinicə idi. Elə bir ki, yoldaşım olanda, can, qurban olaram sənə. Yoldaşım olmayanda bu insan elə bir ki, tam əksinə dəyişirdilər. Bu insan olurdu mənimlə düşməndə. Yəni, bütün günü mənə deyirdi ki, sənin valideynlərin bunu eləməlidir. Sənin valideynlər mənim oğluma maşını almalıdırlar. Sənin valideynlərin, yəni, ev almalıdırlar. İndi mən yadıma düşürüm bu söz-söhbətlər, yəni ki, bu söz-söhbətlərdən başa düşürəm ki, bu insan məni istəməyib. Bu insan elə o vaxt ki, bizim imkanımız çox yaxşı idi, yəni özümüzə görə, demirəmə, belə əyəllə. Amma özümüzə görə, yəni, normal idi o da. Kiləşirdi ki, bir qızdır,
Elə... Bir kızsan da, bacın kardeşim var. Bir kardeşim var. Bir kardeşim var. Ama Bakı'da yaşamır da, yani başka şehirde yaşayır. Ve yani çok özür istedim. Ben artık uca an olmağa hazırlaşırdım. Ve öyle oldu ki, ne dün adı, evde de yani ki, kaynanamla ümumiyyətçi mənə yola gelmirdi de. Çok mənə pis rəftar edirdi. Ne bileyim, çok pis ve çok Fatime, zaks kesildi size. Bəli, zaks kesildi. Yani yaşım çatmırdı toyum olanda. Elə bir ki 16 yaşım vardı. Yanvarda toyum oldu. 17 yaşta apreldi oldu. Sonra aprelden sonra, öyle bir ad günümden sonra zaksa apardılar, elədilər. Ama kəbinim yok idi. Kəbin yok idi. Kəbin yok idi. Bəs nə vaxta gedir bu ailə? Sizin ailəlik hökm sürdü. Nə vaxta qədər bir yerdə oldunuz oğlanla? Artıq, deyim də sizə, necə sizə başa salım? Yəni, belə deyim ki, mən uca artıq ana olmağa hazırlaşırdım və üzr istəyirəm tamaşaçılar, yəni gedməliydim azad olmağa da. Ona yaxın məni göndərdilər anam gilə ki, biz Mamongildən gedərsən də. Və paçtı, yani bir ay yarıma yaxın Mamongildə qaldı. Yani Anongildən git, qoy Anongildə xərcin çəksinlər, uşaq olsun, 40-ı da çıxandan sonra hər şeyini də alsınlar ondan sonra. Ay, sağ ol. Hə, başa düşdüm. Sən də elədin, təbii ki elədin. Əlbəttə ki, elə də eləməliydim, ona görə ki, o momentdə mən orada çox əziyyətlər çəkdim. Yəni... Yəni, gəl açıq danışaq da, sən indi hamiliydin. Sənin yəqin ki, xətrində nəsə bir, başqa bir xörək istəyirdin, yəqin nəsə bir meyvə istəyirdin. Onu həyat yoldaşın, qaynanan alırdılarmı sənə? Yox. Yatman düşür ki, bax... Qutab pişirirdi qaynanan. Mənə vermirdi. Yoldaşım qapını bağlayırdı, mənə yedirirdi. Yəni, qaynamış su nədir ki? Su, qaynamış su, onu da mənə... Vermirdilər, mənə vermirdi. Mən, yəni, yaxşı ki, yaxın yaşırdım anam gilə. Ac olanda qaçırdım anam gilə. Orada yiyirdim, oradan gəlirdim evə. Çox əziyyət çəkdim də, yəni... Danışılası deyir, yəni, otursam... Nə bilim... Və ona görə demək istəyirəm ki, heç vaxt heç kim istəməz, heç bir qadın istəməz ki, ailəsi dağılsın. Mən o insanla ailə quranda həqiqət gəlçdim, bu insan mənim həyatımdır da və ölənə qədər o insanla olacaq. Amma təəssüflər olsun ki, o insan anasını tutdu və əlbəttə ki, hər övlad anasını tutmalıdır, yəni bu sözsüz. Amma elə bir şey var ki, düzgünlüyü var da həyatda. Nahaq eləyəndə insana qarşı. Mən düşünürəm ki, bu düzgün deyil. Yəni, həyatda gerə düzgün olasın. Həyatda, necə deyərlər, bu həyat bir dövə verilir də Allah təala. Bizə hamımıza bir dövə verir. Və pisliklə kimə nə olur ki? Bəs uşaq doğulandan sonra da münasibətiniz dəyişilmədi? Mən... Yəni, azad olandan sonra əlbəttə ki, evə gəldim və elə oldu ki, mənim anam o vaxt həmişə tez-tez xarici ölkələrə gedirdi. Və elə olurdu ki, mənim anam o vaxtdan indi biznesmen idilər. Yəni, o vaxtdan mənim anam bu işlə məşğul idi və elə olurdu ki, mama olmurdu da burada. Və elə oldu ki, mən azad olandan sonra gələndə evə mamam da yox idi evdə. 17 yaşında qız da, yəni, Necə, ümumiyyətçidə, yəni, ərköyün uşaq olmuşam evdə. Ayrıdan ağdan qara əlimi vurmamışam. Gəldim evə, yəni, papam gili gəldi də, yoldaşım gəldi. Özü də heç yadımdan çıxmaz qızım olandı, yoldaşım qayıtırdı ki, bu nə deyə, hamıya oğlan mənə qız. Yəni ki, ona da razı deyirdi, ona da şükür eləmədi ki, Allah da ona qız verdi də. Və gəldi evə, uşaq belə... O plonkaları dəyişmək lazımdır. Qalmışam, bilmirəm, neyinim, ay Allah, bunu necə baxım, bunu nətə, bu boydan uşaqdır. Qonşum vardı, ziyafət, Allah ona razı olsun.
geldi o mənə hər şeyi başa saldı. Nə bilim, soskasını qaynatmağımı, neynəməyimi, yəni bunları da yəni heç nə bilmirdim. Belə-belə sonra 4 gündən sonra mamam gəldi. O 4 günə siz mənim vəziyyətimi görərdiniz ki, mən necə arıqlamışdım. 4 gündə mən neçə kilo atmışdım da. Yəni evə gəlmişəm, qaynanam mənə zəng vurur, deyir ki, ay xoş gəlmisən, ay əlində ucunda qalsın, belə olsun, təbrik edirəm. Bu 3 dənə kəlmə ilə o mənə insan mənə sağollaşdı. Və heç gəlmədi də, görmədi də. Nə biləmi, belə də yəni. Təxminən nə qədər sizin ailə həyatınız sürdü? Sonra elə oldu ki, Aydanın 8 ayı var idi. Və artıq mamam gələ o, yəni yoldaşım üçün iş qurdular. Yəni dükanımız var idi. Yenə də anon gəl. Hə, ki gəl o dükanda işdə günə, sat günə, qazan günə və ailəvi saxla günə. Mən də o 8 ayına qədər, yəni yox, 3-4 ayına qədər mamam gəldə qaldım Aydanla. Sonra elə oldu ki, o 3-4 aydan sonra biz köçdük bunların təzdən evinə, maması gilə. Orada da məni yenə yola verməyəndən sonra, o oğlan özü gördü ki, doğrudan həqiqi mənə də bunlar məni yola vermir. Məni yəni, yola verməyəcə bir dənə qaynanam. Yəni, qaynatam belə də, yəni, nirubunimiyası insanıdır. Getdi, kiraya bir ev tapdı. Barovskida bir 50 dolarlıq ev idi. Yanındadır, bu boyduna bax, yeki-yeki, belə juklar var idi o evdə. Qara juklar. O juklar yəni yatanda uşağın üstündən, başından, qulağından, yanından keçirdi. Çox pis, yəni pis gündə bir ev idi. Amma mən bir ay yarıma yaxın orada qaldım. Papam gəlib gedirdi, yəni bütün onun pampersinə kimi, malışına kimi, hər şeyinə mənim yəni, valideynlərim eləyirdi. Onlar heç dinləmirdi. Və onu işə düzəltdi. Elə mamamın yanında dükana ki, yəni ailəsinə baxsın da. Bu insan, yəni nə qazanırdı, yəni görünmürdü, yox idi o. Gənə də mənim evdəkilərim sumka-sumka daşıyırdı evimizə. Yəni o, harada idi o pullar, hara gelirdi. Və ad günümdə elə bir ki, bir dənə video aldı mənə. O video, yəni ki, indi onu da şey, danışacağım sizə də. Və bir ay yarımdan sonra biz o evdən köçdük. Yəni atam gəlib görəndən sonra o vəziyyəti, mənim anamın rəfiqəsinin bir evi var idi. Yəni, iki otaqlı ev idi, normal idi. O da kiraya verirdi. Bizi köçürdülər ora. Biz keçdik orada yaşamağa. Elə oldu ki, mənim, yəni, papam heç yəni bu insanı ağramayan insanı birdən bir ayın içində bu kişi ayrıdı, getdi əlimizdən. Yəni, heç nə biz buna kömək eləyə bilmədik. Papa rəhmətə gedəndən sonra tam bu insan lap dəyişildi. Yəni, lap özünü belə də, necə deyim, istəyirdi bütün hər şeyi əlinə alsın da, komanda və silığı bu eləmək istəyirdi. Daha da sizi kimsəsiz bildi, arxasız bildi. Mamamın üstünə qışqırma, yəni məni, nə bilim, mən sizə danışsam ki, mən necə zülümlərini, yəni mənim valideynlərim mənə baxan insanlar, mən onların evinə gedə bilmirdim. Yəni mənə icazə yox idi. Onların işində işləyən adam, yəni onlar ona yaratmışdı da o imkanı. O, mənim icazəm yox idi ki, mən ümumiyyətçi anam gilə gedim də. Deməli, anın verdiyi çörəyi yiyirdiniz, verdiyi pulu xərcləyirdiniz və yoldaşıva işi düzəldib, oradan çörək qazandı. Amma sənin o evə getmək ixtiyarın yoxdur. İxtiyarım yox idi. Səbəb nə idi? Səbəb o idi ki, mən istəmirəm də, yəni evdə oturmalısın, sən ancaq ev olmalısın və gedəndə də mənim anam gilə gedməlisən. Və bilirsiniz necədir, baxmayaraq ki, o orada işləyirdi, amma yenə də o söz-söhbətlər yaranır deyə, baxın, mamam əsəbləşirdi, mamam istənirdi ki, ay, bu insan hanı bunu qazanacaq, niyə bu insan bu ailəyə baxmır da, yəni istər-istəməz valideyindir, əsəbləşir. Və də iş vermişəm, işləsin, ailəsini dolandırsın. Yəni, onun anasının atasının hafşı danışmırdılar, o söz-söhbətlərdən, yəni sənin mamam mənim valideynlərim danışmırsa, yəni bu şeylər istər-istəməz soyuqlu yaranır. Ona Papam rəhmətə gedəndən sonra deyirəm də, yəni elə oldu ki, ümumiyyətcə, tam əksinə, yəni ki, lap belə də, yəni bu insan komandalı başladı eləməyə. Nə bilmək, yəni əl qaldırırdı, dəhşət yəni, dəhşət mənə döyürdü. Dəhşət döyürdü, yəni desəm ki, mənə deyirdi ki, bir ayağın üstündə deyən 10 dəqiqə, sonra o bir ayağın üstündə, yəni bax belə. Bu, belə bir insan, yəni manyak idi də, yəni necə demək olar ki, bu insana necə adlandırmaq olar?
Bir ayağın üstünde necə deyəm olar? Bəs özün fikirləşmirdin mi? Bəs indi ya anam, ya özün. Yəni bu insana siz o qədər qurdurtmuşdunuz ki, bu insanın çünki niyə görə yeməyin də verirdiniz, içməyin də verirdiniz, hər şeyin verirdiniz və səni də artıq bir ayaq üstündə saxladırdı 10 dəqiqə, o uşağa cəza verərlər. Yəni ki, uşaq naivini daxil, uşaq valideynə ərköy nə idi? Mən o qədər naivniydim, çox naivniydim. Və sən də dözürdün onlara. Mənə həyat belə biraz, yəni ki, bərkid deyə, mən çox naivni qızıydım. Hər şey inanırdım və, nə bilmə, başqa cür idim, yəni heç vaxt, nəsə cavab qaytarmağımı, nəsə belə də düzdür, döyüləndə qışqırıb ağlayırdım. O heç də, yəni isterik olurdu məndə də. Hər insanı döyüsən, əlbəttə ki, yəni demirdim, gəcə bilirsən. Sonra elə oldu ki, mən qaçdım anam gilə. Niyə üçün qaçmışdımsa? Elə də qayıtdım. Elə də qayıtdım anam gilə ki, mən uca istəmirəm. Amma atanı itirdikdən sonra? Atamı itirdikdən sonra. Ola bilərdi mi, bəlkə atan, sizin dərdinizdən bəlkə də? Elə-elə olub da, atam elə mənim dərdimdən rəhmətə gedib. O da görə o qədər mənə o insanı çox istəyirdi. O insan mənə nəfəs alırdı. Və heç nədən birdən o xəstəlik necə gələ bilər? Yəni ki, insan... Stresdən, depresiyadan, əsəbdən, fikirdən və insanda olur elə bir şeydir. Qayıtdın deməli anan gilə. Uşaq da əlində. Uşaq əlində. Bəs ondan sonra bu oğlan axtardın mı səni? Yox, necə? Elə bil ki, mən uca anam gildə qalanda, axırıncı dəvə bizim qırğımız elə anam gildə oldu. Gəldi orada da məni necə dəhşət məni döydü orada anam gildə. Yəni, dəqiq adımda nə söhbətlər idi, necə idi, amma bilirəm ki, o videonu da mənə pay vermişdi, onu da qoldu qoltuğuna. Bir dənə onu pay vermişdi, onu da vurdu qoltuğuna. Qoltuğuna çıxdı, getdi. O gedən getdi və neçə aylar bu insan, yəni ki, səsəmiri yox idi. İşdən də çıxdı, getdi. Yəni, işdə də belə bir şeylər vardı ki, onun heç nəyi yox idi orada. Amma heç nədən onun üçün nə qədər mənim anam şərait yaratmışdı ki, onun artıq orada öz malı var idi. Onu da götürdü, getdi. Başa çıxdınız. Və bugünkü gündə də o uca artıq biznesmendir də. Onda heç nə idi ya. Bugünkü gündə o biznesmendir. Bəs Fatimə, öz uşağına heç olmazsa, neçə yaşı var qızının? Mənim qızımın artıq uca 15. 15 yaşı var qızın. Bu 15 ildə sənin qızıva o atalıq qayğısı göstəribmi? Yox. Heç olmasa bir paltar mı deyim, bir ayaqqabı mı deyim, ya nəsə bir ad günlərində bir hədiyə mi deyim, heç olmasa nəsə bir alıb göndəribmi? Ancaq ayrılandan sonra, 1-2 ildən sonra gəldi ki, Aydan dəhşət onu çox istəyir, amma. Bax, bugünkü gündə də o insan yoxdur. Mən heç vaxt onun beyni doldura da bilmərəm, o onun atasıdır. Bəlkəm də istəyirdi. Yəni, 2 il bundan qabaq dəhşət şəkilində qoyurdu balışının altına. Çox darıxırdı onun üçün. Artıq böyüyə-böyüyə başa düşür ki, yəni, o insan buna layiqdir. Və 2 il ayrılanan sonra o qayıtdı, gəldi və barışmaq istəyirdi. Artıq 2 ildir mən tək idim də, yəni cavan qız. Və mən oyuna deyirəm də, 1 il normal ailə olmuşam. Aydan 8-9 aylıq idi mən ayrılandı. 2 ildən sonra qayıtdı ki, mən varam da, mən Türkiyədə özümə iş qurmuşam və gedəyin orada mənimlə birlikdə yaşayayım. Və o 2 ildə çox şeylər baş verdi həyatımızda, yəni öz ailəmdə. Anam bankrot oldu, hər şey əlimizdən getdi. Yəni, mən, anam və qızım, qardaşım artıq xaricdə idi də, üçümüz, 3 dənə qadın. Biz, nə bilim, hər şeydə, yəni biz kirayalarda başladıq qalmağa. Yəni, gör necə həyat çörüldü ki, o boyda var dövlət, birdən-birə getdi və kirayalarda qalırsınız. Çox pis günlər başlandı da, yəni Aydan dedi ki, mama, yəni mən asıq açım, yəni belə... Ət istəyirəm. Hə, mən çörək istəyirəm, mən yemək istəyirəm, yəni çox pis vəziyyət olmuşdu. O gələndə biz o vəziyyətdə idik. Gəlmişdik, gedək Türkiyə, mamamı qoyacaqsan, gedəcəksən mənə. Mən o insanı qoya bilərdim sizcə anamı. Mən onu necə tək qoyardım. Mən heç vaxt anamı atmazdım o vəziyyətdə. Və...
tezden o çıxdı, getdi, yəni o sözü. Yəni biz barışmadıq ha. Demirəm ki biz. Öz şərtlərini dedi və sən də qəbul etmədin, o da getdi. Sonra o çıxdı, getdi. Çıxıb gedəndən sonra üstündən bir il keçdi, yoxsa gənə mi iki il? Belə də, yəni gəlirdi, sözünü atırdı, çıxır gedirdi. İndi sən mənə de görüm, bax qızın Aydan onun familiyasını daşıyır. Hə, onun familiyasını daşıyır. Bəs yaxşı, bu 15 ildə heç olmasa o alimentdimi, ya da nəsə bir şey sənin qızı o eləməyib ki, ac qalmayasınız. Tutalım ki, gəl, Fatimə, gəl açıq danışıq. Mən bilirəm ki, sən o rəqqasəliyə də məcburən getmirsən. Yəni, çörək qazanmağa getmirsən sən. Düzdür, bu istək, bu sevgi sənin ürəyində olub bu sənətə qarşı. Yəni, ərəb rəqsində məcburən getmişsən. Bəli, məcburən getmirsən ki, yəni bilirsən ki, ərəb rəqsi oynayanda yəni bir artıq pul verirlər. Bəli. Heç nə. Yəni, 15 ildən bu vaxta qədər çox çətinliklə böyütmüşəm İlham, çox, çox. Yaxşı ki, mamam var. Yəni, o insan mən həyatımda olmasaydı, bəlkə mən nə bilim, nə olardı. Yəni, valideyn yaxşı ki, Allah tala, hamı anaların canı sağ eləsin. O insan mənim həyatımda böyük rol oynayıb. Yəni, qoymub ki, məni kimsə bozsun, kimsə pis yola aparsın doğrudan. Və Aydanı mənə birinci Allah tala mənə kömək eləyib, onu böyütmüşəm. Yəni, əziyyətlə də olsa, çox əziyyət çəkmişəm. Amma onu bilirəm ki, qız uşağını çox çətindir, çox, yəni atasız böyütmək çox çətindir. Get-gedə, yəni böyüyə, düz deyə şükür Allah, yəni mənim Aydanım çox ağırlı qızdır. Çox həddis, yəni ona görə demirəm, ha, qızımdır. O qədər ağır təbiyyətli uşaqdır ki, amma yenə də çox qorxuram. Yəni, mənə çətindir də. Yəni, etiraf edirəm ki, mənə çox çətindir. Yəni, o uşağı da, necə deyim mi, istəmişəm ki, yəni, hissilətdirməyim də ki, atası yoxdur, amma alınmır. Öz işimdən, öz sənədimdən çox çətindir. Bir də görürsünüz ki, heç üzünü görmürəm, bir də görürsünüz ki, o qədər işlərim olur ki, günlərlə Aydanın üzünü görmürəm. Hərdən özü də mənə deyir ki, mama, biz kimisə papası vardı, biz belə məktəbə gəlmişdi, məktəbdən aparmışdı. Nə biləm, ən çox çətin bir şeydi, mənə təsirlən bir şeydi ki, Aydan bir gün belə bir məktəbdə oxuyur ki, atasının işinin yanında deyə, bax, belə. Yəni, bu onun işidir, bu bunun məktəbidir. Ata qızını görür, üzünü çörür. Siz görün, necə bu necə insanlar ata da öz qızını görəndə, öz uşağını görəndə üzünü necə çörə bilər? Yaxşı, mən pis olmuşam. Gəlin belə deyək də, mənim valideyim pis olub, mən pis olmuşam. Bəs o evladın nə günahı var? O uşağın nə günahı var? Sənin indi ailəm var, Allah xoşbaxt desin. Mən heç nə demirəm, yəni o subay qalmış idi, kişidir də, kişiyə heç bir adına ləkə olmur. Nə olur qadın, nə olur? O uşağını qucaqlayanda biz düşünmürük ki, onun bir parası, bir yarısı da var axı. O yaxşı bir qırağaya, yəni nə nənəsi, nə babası, nə baldızım. Yəni, bu insanlar bu vaxta qədər bir dəfə də maraqlanmıyorlar ki, bu bizim nəvəmiz. Yəni, sən demişkən, bu mənim sənətim olmasaydı, yəni bu sənətimlə mən uşağımı yəni, bu yaşa çatdırmasaydım, mən niyə hərdim, necə mən onu ümumiyyətcə tərbiyəni verərdim, necə mən ona, yəni ümumiyyətcə də yaşayışım necə dolanardım. Necə dolanardım. Sonra da deyirlər ki, bəzi-bəzi kişilər deyirlər ki, bəzi qadınlar pis yola gedir. Amma doğrudan da gəlin açıq itiraf edək ki, bəzi kişilər də qadınları məcbur eləyən bu yollara. İnanın,
Bu mənim səmimi sözümdür. İstər məndən acığınız gəlsin, istər xoşunuz gəlsin. Elə kişi var ki, çöldən qadını gətirir, arvad eləyir. Halaldı o kişi. Amma elə kişi var ki, evdəki qadını məcbur eləyir həmən yola. Bax, budur. Bir qızı var. Əgər bu ata doğrudan da əsl atadırsa, qeyrətli atadırsa, lap tutar ki, onun xanımı istəmir xanımı. Rəqqasəlik eləsin. İstəmir məsəl üçün xanımın. Eyb yoxdur, amma bunun balamdır. Mənim balamdır. Rəqqasəlikdən sonra niyəcə məndən uzaqlaşdı o insan ki, sən rəqqasəsən. Ona görə bax, şey. Yaxşı, rəqqasəlik eləməyidim, neyiniyidim? Bilsiniz necə, mən bunu efirdə istəyirəm deyim. Çox insanlar düşünür ki, yəni çatır da qulağıma ki, rəqqasədir də, nədir ki, kimdir ki? Amma mən demək istəyirəm o deyən insanlara ki, valla, yəni məni tanıyanlar bilir. Mən bugünkü gündə nəsə pis yoluna... Mən onu bilirəm, mən onu bilirəm, gözəl bilirəm. Mən nəsə pis şeylərlə məşğul olub bu günə gəlib çatmamışam. Mən əziyyət çəkmişəm, bu ayaqlarımın əziyyətinə bu uşağı böyütmüşəm. Və heç kim də deyə bilməz ki, Fatimə nəsə kimsə ona nəsə eləyib, nəsə pis yolda nəsə qazanıb bugünkü gündə Fatimə olub, heç vaxt. Və o deyənlərə demək istəyirəm ki, xaişirəm, yəni ki, sizin də övladınız var qabağınızda. Sizin də, yəni, bilmək olmur, həyatda nə olur? Heç kim bilmək olmur. Yəni, rəhqasə o demək deyir ki, elə rəhqasədir. Yəni, bəlkə hansı rəhqasə kimsə, nəsə məşğulsa, neynənsə, o demək deyir ki, bütün rəhqasələr eynidir. Hər insanın öz həyatı var. Bəli, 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 bəli. Və mən həmişə, yəni, Aydana da deyirəm ki, Aydan, həyatda baxmayaraq ki, mən nə qədər sınmışam, mən imkan verməmişəm kimsə məni sındırsın. İnsanın hər şey əlində Mənə bunu gücü verirsin, mənə əl verib, mənə ayaq verib, şuuru verib, göz verib, qaş verib, yəni... Deməli, mən bunu elə həyatda düz yolu seçməliyəm ki, mən o əyri yola geçsəm, o əyri yolla heç vaxt həyatda heç kimi işlə qazanmıyıb. İnsan bu həyatda mənələ gəlir ki, ham, ən birinci düzgün ad qazanmalıdır. Fatimə, mən sənə burada haqq qazandırıram. Ne üçün haqq qazandırıram? Çünki sənin bacardığın iş bu rəqqasəlik idi. Sən bilirdin ki, bundan çörək qazana bilərsən. Onu da bacarmasıydın. Onu da sən bəlkə də başqa-başqa yollardan qazana bilərdin. Amma şükürlər olsun Allaha ki, onu sən bilirsən. Həmişə deyirəm, Allahıma şükür. Bəli, min şükür Allaha. Sənin ətrafın, səni tanıyanlar, mən şəxsən. Səni mən gözəl tanıyıram və səni bilənlər də tanıyır. Amma bugün... O pis yollarla elə insanlar çörək qazanır ki, onlar nə rəqqasə deyirlər, nə müğənni deyirlər. İnanın səmimiyyətimə, bu müğənnilərin, rəqqasların, rəqqasələrin, sənəti olan insanların adı çıxıb. Elə insanlar var ki, heç adı yoxdur heç yerdə, tamamilə başqa sahənin adamıdır. Amma onların yolları başqa yollardır. Amma sizin ki, mən Allah şahidiyəm ki, bizim radionun direktoru Əhməd müəllimin oğlunun toyu idi. Mən də orada idim. Bir şadlıq evində idik. Deməli, mən bu şadlıq evinə səhv gəlmişəm. O birisi şadlıq evinə gedəndə Fatimə gəlir qarşıma, orada oynayıb, gəlir indi buradakı şadlıq evinə gedəcək. İnanın, əziz tamaşaçılar, Fatimə bir tərin qanın içindədir, tər suğun içindədir. Qaça-qaça çatdırır ki, indi orada da toyda geçsin, aşı təqdim eləsin və yenə də bəlkə də başqa bir şadlıq evinə geçsin. Bu insan budur çörək qazanı. Çörək qazanmaq budur. Öz zəhməti ilə çörək qazanana heç vaxt tərbiyyəsiz damğası vurmazlar. Yəni ki, onu Allahı başımızın üstündə tutmalıyıq və dəqiq də deməliyik. İndi Fatimə, bax, sən açıq. Etiraf elədin bunları. Həyat yoldaşlarına nə deyərdin? Bax, elə bir diyanıb bax, bu kamera sənin həyat yoldaşındır. Açıq nə demək istəyərsən? Bax, dey, cürətin olsun. Mən nə deyə bilərəm ki, Allaha qurban olum. Mən onu bilirəm ki, insan həyatda nə inir? Həmişə qarşısına çıxır. Və ha vaxtsa inşallah o... Allahın qabağında cavab verici, mütləq verici. Yəni, heç vaxt bu belə qala bilməz. Yəni, o Aydanın göz yaşları, o sənin övladın deyə, onun göz yaşları heç vaxt belə qalmayacaq. Bəlkə ha vaxtsa illər keçər, onda başa düşər səhvini, cavandı da ola bilər, yox. Gəlib onda, yəni, deyəcək ki, qızım, mən varam, mən onu bilirəm ki, Mən onu demirəm, yəni bunu Aydan deyir, bugünkü gündə.
mən ona qapı göstərəcəm. Ona görə ki, mama, o sənə o qədər əziyyət verib həyatda və bugünkü gündə o əziyyəti mən də keçirirəm. Yeni yetmə vaxtı olan uşaq üçün çox çətindir, atasız. Mən bunu hiss eləməmişəm də, yəni mənim atam olub qabağımda və mən atamla o qədər yaxın dost olmuşam və mənə elə şey çatmır, yəni, nə bilim, valla, yəni, onu deyə bilərəm ki, ha vaxtsa sən cavab verəcəksən, müstəyə cavab verəcəksən, bir dənə onu deyə bilərəm. Fatimə, bax, indi hal-hazırda qızın 15 yaşı var. İndi yəqin ki, nə vaxtsa qapın döyüləcək. Görmüşük ki, qızın da xeyir duasını ata verir. Bəli. Bəlkə o vaxtı yaxın gələr. İnanırsan mı heç? Yəni, bugünə kimi gəlməyibsə, inanırsan ki, o vaxt gələcək? Bilirsiniz necə gəlmir? Qoy, onu da deyim də. Bu, təzəlicə evlənimdə. Yəni, 2 il var ki, evlənim, ailə qurub. O, ailə qurmamışdan qabaq, Aydanın 12 yaşı var idi. O da necə gəldi ya? Bəlkə özü gəlməyəcək idi. Mən Aydanı xaricə aparmaq istəyirdim. Apara bilmirdim. İcazə vermirdilər tam orada. Atanın icazəsi lazımdır. Atanın icazəsi olmalıdır. Biz də getdiyin ata arıyorsa, dedilər ki, bəs belə bilə bir şeydir. Yəni ki, ata gəlməlidir, qol çəkməlidir. Birinci də mən buna telefonu tapdım. Dükkandan aldım nömrəsini. Zəng elədim ona ki, bəs belə bir şey. Bu mənə telefonda nələr, nələr dedi ki, bu nömrəni unutur. Yəni, zəng vurma. Dedim, ay qardaş, mən səni axtarmıram. Sən mənə lazım deyilsən. Yəni, bu belə bir işdir ki, burada sənin, yəni, vacib sənin rolun olmalıdır, qolun olmalıdır. Qayət etdi ki, bəsinə. Dedim, sən Aydanın nömrəsini verim. Aydan sənlə danışsın da. Bu işim Aydanın nömrəsini verəndən sonra bu çox deyəsə fikirləşdi elədi. Bu, Aydana zəng elədi. Belə oldu ki, Aydanı gəldi məktəbinə. Aydanı məktəbdən götürdü. Getdi Aydanla oturdu, McDonald's-da, nə bilim, oturdular, atabala. İki dəvər oldu deyəsə. Bu, neçə ildə bu, elə bir ki, öz tükanından da lazım olmayan, gedməyən paltalardan bir-iki, üç dənə şey gətirdi Aydana, verdi ki, qızım, ala geyinərsən. Və ad günü idi, Aydanın ad günü olmalı idi. Bir dənə telefon aldı ona. Elə oldu ki, Aydan adı. Hələ də burca gəlib gedir axı, bir-iki dəvə gəlib Aydanı aparıb telefonu alıb. Gəldi bizə, mamamla oturdu, mamamla danışdı. Yəni ki, o nə olub, onları yadımıza saldı. İndi olub keçib də, yəni dost kimi olardı. Burada nə var ki? Aydana görə mən deyirəm ki, problem yoxdur. Sabah evlənəcəksə, Allah səni xoşlar desin. Yəni, mən sənki heç vaxt tutmaz. Sadəcə olub, bizim aramızda bu uşaq var. Uşağa görə biz dost kimi qala bilərik. Və mən də bunu düşündüm ki, belə olacaq artıq. Elə oldu ki, bu insan bir də görünür, itdi. Telefonu bağlı, telefona zəni çatmıb. Bu da elə gedib notariusa qol çəkməyib. Elə eləməyib onu. Onda mən Elşəni göndərdim. Dedi ki, sən ola gedin, heç kim görməzsin, bilməzsin, mən gəlirəm. Gələndə maşına dedim ki, hara gizlənirsən sən? Sənə o, sən gizlənə bilməzsən. Gedək, bunu eləyək, sonra hara gəlsən, ged. Bunun pasport nə deyirlər ona, şəxsiyyət vəsiqəsini götürdüm əlinə. Dedi, hara gedəcəksə, ora gedin, mən ora gələrəm. Hansısa notariusa da. Biz getdik notariusa danışdım. Yəni, təki bir yerdə getməyək. Hə, getməyək. Bu gəldi, elə oldu ki, gəldi ora, mən də mamamla gəlmişdim. Gəldi elə tez, necə deyərlər, orada da notarius işçilərin deyir ki, siz Allah belə eləyin ki, bunu bir dəfəli eləyin. Mən bir də gəlməyim də, yəni qol çəkməyə. Üç illə eləyirlər. Hə, bildim. Dedim, bunu olar ki, bir dəfəli eləyəsiniz ki, 16 yaşından sonra oca lazım olmayacaq da, pasport alandan sonra. Elə eləyin ki, görməyim mən bulan izini. Onda məni ay Allah, məni saxlama olar. Yəni, mən öz sözlərimi deməliydim də, onu oradadır ki, necə sən necə insansan? Hələ evlənməmişdim. Aqasa sonra mən bildim ki, bu insan evlənirmiş. Ona görə işte. Ona görə gizlədir. Bu insana sual verirlər ki, jurnalda mənim toy şəklimiz adım çıxmışdı da. Ona görə ola bilsin ki, çox insanlar bilməyən bilirdi, bilməyən də bildi. Sual verirlər ki, bəs Fatimə, Göçək Fatimə sənin yoldaşın olub. Deyir, yox, nə yoldaşı? Mənim o belə adlı yoldaşım olmub, uşaq da heç bilmirəm. Mənim dör. Siz inanırsınız, belə söhbətlər yaranmışdı. Mənim də gəlib çatıraq bu söhbətlər. Və o gedən getdi, evləndi. İndi bugünkü gündə bir oğlu var. Babşı ümumiyyəcək, yəni bu neçə ildə babşı belə bir insan nə aliment, nə heç nə. Bu vaxta qədər çox insanlar məni qınır ki, ay balam,
Sən ged günə onu ver məhkəməyə. Bu alimentdir, nədir, filandır, beş məkandır. Bunları düzət günə ki, versin də. Eləmədiklərini bu vaxta qədər eləsin. Demişəm əşi. Amma əşi ilə deyir, yəni uşaq böyüyür. Və mənə doğrudan da baxmayaraq ki, mən böyüyü gündə qazanıram. Mənə bəlkə heç ona ehtiyacım yoxdur ona. Amma mənə çətindir. Yəni açıq etiraf edirəm ki, çətindir. Özdə şükür Allah, indiki uşaqlar elə yəni xaricdə oxumaq istəyir. Yəni, bəli, təsiri istəyir ki, gücdə olsun. Mən də bunun təsiri üçün, gələcəyi üçün əlimdən gələn eləməliyəm. Başa düşürsünüz? Və inandırım ki, o eləməsə də, yəni bugünkü gündə yoxdursa, olmasa da, heç olmasın da. Allah da mənə nə qədər güc verib, nə qədər məndə bu ruzu varsa, qurbanım Allaha. Həmişə demişəm ki, yəni, həmişə, nə bilim, Allaha dua edirəm ki, mənə heç kimə möhtac eləmə bu həyatda. Amin. Bu əli bu ələ möhtac eləmə. Yəni, mən bu uşağa bir şey eləyə bilim həyatda ki, o əziyyət çəkməsin, mənim kimi. Sən çəkdikləri çəkməsin. Mən çəkdiklərimi çəkməsin. Amma həyatdan aldığın dərs sənə nələr öyrətdi? Ho, çox, çox şeylər. Birinci odur ki, onu başa düşdüm ki, mən həmişə düşünürdüm ki, o vaxtlar insanlar hamısı yaxşıdır. Yəni, pis insan ola bilməz də. Mən bunu düşünürdüm ki, yəni, yoxdur ya belə bir söz yoxdur. Ola bilməz. Amma get-gedə başa düşdüm ki, həyat çox çətindir, çox və insanlar da necə barmaqlar ayrıdır da, insanlar da ayrı-ayrıdır. Yaxşı, bax tutalım ki, sənin sənətin, sənin səhhətin əlaqədardır. Deməli, bugün sən əgər sağlamsansa, ayaq üstə dura bilirsənsə, rəqs edirsənsə, pul qazanırsan. Bəli. Yox, əgər Allah eləməmiş kimi xəstələndinsə, hərəkət eləyə bilmədinsə, pul qazanmayacaqsan. Düzdür mü? Elə günlərim olur ki, İlham, elə xəstə oluram, elə canım ağrıyır. Amma gedməliyəm də, bu mənim işimdir. Və heç kimə, mən onu görsədə bilmərəm, mən ölürəm içimdə, xəstəyəm. Mən gülməliyəm də, yəni ağlaya-ağlaya oynamaq olmaz ki. Bəli, bəli. Olub ki, belə, o qədər belə qanı qaram olub, yəni heç həvəsim yoxdur da, yəni rəqsləməyə. Gözümdən kapli yaşlar gəlib, amma bildirməmişəm, onu sıxmışam özümü, rəqsimi axara qədər eləmişəm. Və o gün olsa ki, necə deyirsən ki, mən baxışıyım ya, heç rəqs eləyə bilməsəm. Mən bunu düşünürəm, həmişə düşünmüşəm. Şükür Allaha ki, yəni, ev şərait düzətmişəm. Bir yox ki, yəni Allah hamıya qismət eləsin. Bir gün var idi ki, kirayələrdə qalırım. Amma bugünkü gündə iki dənə evim var. Amma o evlər də bu rəqs qazanmışsan. Əlbəttə ki, əlbəttə ki. Fatimə, gəl, hər şeyi sən açıq etiraf eləyirsən. Bax, bunu da etiraf elə. Özün gözəl göçək qızsın. Təbii ki. Və hamı da bilir ki, sənin həyat yoldaşın yoxdur. Bəli. Yəni, həyatında heç kim olmayıb sənin bu vaxta qədər? Yox, gəl belə danışaq da. Deyə bilmərəm ki, yox, mənim həyatımda belə bir şey olmayıb. Elə olub ki, anlanmışam da. Sevmişəm də gənə də. Və gənə də peşman olmuşam. Yəni, naşıq uçsa da deyilər belə. Demək olar ki, sənin sevgidə bəxtin gətirmiş. Belə olur, belə sayılır. Nə bilim, bəlkə Allah da neyisə verirsə, neyisə vermir də, belə deyir də. Özdə istedadlı insanlara həmişə neyisə verirsə, nəyi verir. İstedadı verirsə, nəyisə kəsir ondan. Amma bugünkü gündə mənə elə gəlir ki, mən bəlkə indi belə fikirləşirəm ki, məni sevən insan var. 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 Bəs sən necə? Yəni, məni sevən insan varsa, deməli, mən də sevirəm də o insanı. Bir yerdəsiz mi onunla? Bəli. Neçə müddətdir təxminən? Artıq 4 ildir, 3 ilə keçir. Ailəlidir, subaydı? Yox, mən heç vaxt heç kimin ailəsini nə dağıtmışam, nə fikrim var dağıtmağa. Allah uzaq yaxşı, o subay səni və qızını qəbul edirmi? Bilirsiniz necədir? Elə şeylər var ki, bu qrayn var da, o qrayndan keçmək olmur da. Və elə şeylər var ki, mən də fikirləşirəm ki, bilirsiniz, onun da valideyni var. Onun da yaxınları var.
Necə deyim ki, düzgün başa düşəsən məni ki? Yəni, onlar da öz evladlarını istəyirlər subay qızla evləndirsinlər. Əlbəttə ki. Düzdür mü? Əlbəttə ki. Yaxşı, sən buna mani olursan, yoxsa mani olmursan? Hələ ki, olmuram. Amma gələcəyə deyə bilmərəm ki, necə olacaq. Yəqin oğlan da söz verir ki, arxain ol, mənim varsa, yoxsa sən olacaqsan. Düzdür mü? Nə bilim, valla necə olacaq. Allah xoşbaxt diləsin, gələndirəm. Cəmi subayları və mən heç vaxt nəsə şey eləmərəm ki, yox, yəni mən başa çıxdım. Yəni bunu məndə o yoxdur da. Amma yenə də ehtiyatlı ol, uduzmayasan. Yenə də ehtiyatlı ol, uduzmayasan. Çünki mən açığı sənə deyim, subayları saxlamaq olmur. Onu bilirəm. İstər istəməz gedirlər. Amma bunu sən artıq özündə cəmləşdir. İndi bəlkə də efirdən baxsa, deyəcək ki, Fatməyə yaxşı öyrədir. Mən öyrətmirəm. Olanı deyirəm. Bir psixolog kimi mən artıq sənə həyat özü öyrədim. Mən onu özüm bilirəm. Həyat özü öyrədim sənə. Mən bu şeyə hazıram. Yəni, bilsən necə İlham, mən tək qadın da qala bilmərəm. Yəni, özün deyirsən ki, gəşən gəlirsən belə. Yəni, qadın baxmayaraq ki, deyir, zəif məhlubdur. Həyat məni zəif eləməyib, ha. Amma nə qədə olsa, mən cavanım və məni kimsə qırağdan, yəni, belə şeylər var ki, mən özümə bugünkü gündə arxa bilirəm ki... Ki nəfəsi lazımdır. Arxa var. Yəni, mənə kimsə nəsə deyə bilməz. Yeri gələndə, yəni, elə şeylər var ki, necə deyim, qızımın da üstündə tərbiyəsindəmi, işlərindəmi çox rolü var. Və mən ona təşəkkürüm bilirəm ki, və elə şeylər var ki, mənə də başa salır həyatda bunu belə eləmək lazım. Mən bunu heç o itirmərəm. Amma gələcəyi mən deyə bilmərəm və buna da mən yəni ki, hazıram. Həyatda da, yəni mən buna hazıram. Onu da bilirəm ki, belə bir şey olsa, artıq mən öz, necə deyib, bugünkü gündə də elə mən həyatımdır, yəni aydan balam. Amma ümumiyyətlə... Yəni, daha heç kimi sevməyəcəksən öz balondan başqa. Yox, ancaq, yəni, ümumiyyətlə... Yəni, belə düşünürəm. Həyatımı düşünsən də bu taliyi mən yazmıram ki... Bəlkə də başqa cür hər şey ola bilər olsun. Fatma, bəlkə də elə bir şey ola bilər ki, doğrudan da elə bir insan sənin qarşıya çıxa bilər ki, lap bu subay oğlandan başqa deyək. Çıxa bilər ki, səni qəbul deyə bilər və səni hər bir şeylə təmin deyə bilər. Ne üçün də olmasın? Ne üçün də olmasın? Bu həyatdır. Bu mənim alında yazılmıyor. Mən ancaq əziyyətlə. Necə deyir ki, ana əziyyə çəkir həyatda, balada da. Allah eləməsin ki, aydandır mən ki, mən əziyyə çəksin. Amma onu bilirəm ki, mən həmişə öz zəhmətimlə, öz əziyyətimlə çörək pulu qazanmışam və mənim yazılmayıb ki, mən xanım kimi yaşayacağım. Və artıq mən düşünürüm ki, mən bu həyata da yaşaya da bilmərəm, mən belə ki, oturum. Elə xanımlığı yaşaya bilməsən. Mən uzaq yaşaya bilmərəm, mən ürəyim partlayar ki, mən necə özüm qaçmayım ora bura. Bir gün olur ki, olur da belə, yəni aylar olur ki, işləmirik də. Mən qocalıram İlham, inanırsan, yəni o qədə öyrəşmişəm ki, qaçmağa ora, bura, ora, bura. Yəni mənim günüm budur, səhər məşq, ora institutu qaçıram, yəni belə də, yəni axşam iş. Allah əziyyətini itirməsin. Sağ ol, canım. Mən Allahdan arzum budur ki, həyatda çox əzablar, əziyyətlər görmürsən. Allah səni o bir balandan yaratsın. Amin, amin, amin. Və bütün bağlı qapıları açan Allahdır. Ola bilsin ki, sən də həyatda bir imtihan vermişsən. Ola bilsin, o çəkdiyin əzablar, əziyyətlər sənin balana xoşbəxtlik gətirəcək. Mən inanıram ki, sənin balan sənin çəkdiyin əziyyətləri çəkməyəcək. Və sənə mən qadın kimi xoşbəxt olmamsansa, ana kimi xoşbəxt olmağı arzulayıram. Nənə kimi xoşbəxt olmağı arzulayıram. Allah mənə nəsib eləsin. Və sən ona layiqsən. Sən ona layiqsən. Gözəl nənə də olacaqsan inşallah. Allah səni xoşbəxt eləsin və qoy sənin anan da baxsın, sənin balana fəxri eləsin. Qoy atanın ruhu da şad olsun. Verilişin sponsoru Kapsıllı Pərdətül Mərkəzidir. Beləliklə, istəkli tamaşaçılar, bizə ayrılan bir saat artıq sona çatdı. İstəsəm də, istəməsəm də artıq sizinlə xudafisləşməyin vaxtı gəlib çatdı. Etirafın daha bir səhvəsini vərəqlədik. Daha bir insanın etirafları ilə sizi baş-başa qoydum. Amma bu etiraf nə qədər səmimi oldu,
olmadı. Elbette ki sizin mənə gönderdiğiniz mektuplardan, sizin mənə etdiyiniz telefon zeynlerinden belli olacak. Yani qonağım gelir, mən onlara etiraf ettirirəm. Ne derecede düzgün olup olmamağın siz tamaşaçılar bizden yaxşı bilirsiniz. Size onu demek istedim ki, siz evlerinizi güzelleştirmek için, daha da ışıklı etmek için məhz Kapsella Pərdə və Tül Mərkəzinə müraciət edin. Çünkü güzelliği ondur, dokuzu dondur deyim atalar. Çünkü Kapsella'dan istifadə etsəniz, Kapsella Pərdə və Tül Mərkəzinin xidmətlərindən istifadə etsəniz, inanın ki, yanılmayacaqsınız. Beləliklə, sağ olun, sağlıqla qalın, əziz tamaşaçılar. Ama unutmayın ki, aydan da, ulduzdan da, güneşten de yüksekdə yalnız ve yalnız Ulu Tanrı diyanır. Qoy Ulu Tanrı sizin hamınıza yar olsun. Allah bütün Azerbaycan xalqını korusun. Sağ olun, sağlıqla qalın. Qismət olsun, gələn həftənin bazar günü görüşərik inşallah.